Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Sabirabadda pambıq zavodunda yanğın zamanı FHŞ-nin 18 əməkdaşı tüstüdən zəhərlənib. Reportun Aran Bürosunun məlumatına görə, ötən gün akşam saatlerinde rayonun Axtaçı Muğan kəndində yerləşən pambıq qəbulu ve emal zavodunda yanğın söndürülən zaman FHŞ-nin 20 nəfər əməkdaşı tüstüdən zəhərlənib. Tüstüdən zəhərlənənlər Sabirabad sakinleri Güləliyev Arif Elçin oğlu 1998-ci il təvəllüdlü, 1995-ci il təvəllüdlü, Əliyev Murad Həsənağa oğlu 1986-cı il təvəllüdlü, Əskərov Səftər Qəhrəman oğlu 1991-ci il təvəllüdlü, Vəliyev Rəşad Nəbi oğlu 1982-ci il təvəllüdlü və başqaları tüstüdən zəhərlənən və göz almacıqlarından zədələnənlər Sabirabad rayon mərkəzi xəstəxanasına çatdırılıb. Xəstəxanada ilk tibbi yardım göstərildikdən sonra əksəriyyəti ambulator müalicəyə buraxılıb.